Cəfər Cabbarlı Ana İxtisarla Əgər bütün bəşəriyyət ədüvü canım ola, ürək süqut eləməz aldığı mətanətdən. Ricav-ı xəffə məkan vermərəm, gər alimlər min ildə vəz edələr dəhşət-i qiyamətdən. Pələnglər tuta dövrüm, çəkinmərəm haşa, və ya ki vəd edələr dövləti cəhanı mənə, ki bir kəsə baş əyib içsimi bəyan eləyim. Əyilmərəm nə ki yer versələr səmanı mənə. Yanımda gərdura cəllad əlində şəmşiri, ölüm gücü ilə mənə hökm edə, olum təslim, əyilmərəm yenə haşa. Ölüm nədir ki, onun gücü ilə xalqa həqiranə eyliyim təzim. Cahanda yox elə bir qüvvə, baş əyim ona mən. Fəqət nə güclü, zəyib bir vücud var yahu, ki hazıram yıxılıb xaki payinə hər gün, öpüm ayağını izzinə. Kimdir o? Nədir o? Ana. Ana. O adın qarşısında bir qul tək həmişə səcdədə olmaq mənə fəxarətdir. Onun əli ilə bəla bəhrinə yuvarlansam, yenə xəyal edərəm bəzmi istirahətdir. Əsey küləy, bağır ey bəhri biyaman ləpələn, atıl cahana sən ey ildırım alış parla, gürulda tağı səmavi, gürulda çatda dağıl, sən ey günəş yağışın yağdır ey bulud ağla. Bunlar mənə əsər eylərmi? Mütləqa yox, yox, fəqət ana, o müqəddəs adın qabağında, o pak bağrına bassın məni, desin lay lay, təbəssüm oyadaraq titriyən dodağında. Bütün vücudum əsər, ruhum eyliyər pərvaz, uçar səmalara o aləmi xəyalətdə. Yatar, ölər bədənim, nitqdən düşər bir söz. Ana, ana! Sənə mən rahibəm itayət.